Biz gedirik, ancaq qalır ruzigar. Biz ölürük, əsər qalır yadigar. Bu misralar inşası 1186-cı ildə Məhəmməd Cahan Pəhləvan tərəfindən başa çatdırılan Mömnəxatın türbəsinin üzərində qeyd olunub. Misralarsa türbənin memarı Memar Əcəmiyə məxsusdur. Mömnə Xatun 1175-ci ildə Naxçıvanda əbədiyyətə qovuşub. Sevimli həyat yoldaşını itirən Atabəylər dövlətinin başçısı Şəmsəddin Eldəniz onun xatirəsinə ehtiram olaraq bu türbəni tikdirməyə başlayır. Onun da dünyadan köçməsi ilə məqbərənin inşası oğlu Məhəmməd Cahan Pəhləvan tərəfindən 1186-cı ildə başa çatdırılıb. Türbənin hündürlüyü 34 metrdir. Abidənin üzərində naxışlar mövcuddur. İnsan baxanda elə təsəvvür edir ki, eyni naxışdan istifadə olunub. Ancaq Memar Əcəmi təkrar yol verməyib. Eyni zamanda abidənin üzərindəki bütün yazılar ərəb dilindədir. Türbə o qədər zərif, yüksək bədii təfəkkür məhsuludur ki, ona tamaşa etməyə gələni öz cazibəsində saxlaya bilir. Buranın kültürünü, tarihini, mimari əsərlərini tanıtmaq, buranın tarihindən gələn misafirlərimizə bahsetmək, rəhbərlər eşliyində burayı gezdirmək bizim için onur, keyif verici bir durum. Bizim de biliyorsunuz Erzurum tarafında da yine bu tarz mimari əsərlər çok fazla var. Bizler yine halkımıza tanıtmaya, anlatmaya çalışıyoruz. Çar Rusiyası 1828-ci ildə Naxçıvan xanlığını işğal etdikdən sonra şərqşünaslar, etnograflar və arxeologlar abidədə qazıntılar aparıblar. Sovet dövründə 1953-cü ildə türbədə yenidən qazıntılar aparılan zaman burada tapılan Atabəylərə məxsus kitab və sənədlər Rusiyaya aparılıb. Türbə ilə bağlı aparılan axtarışlar zamanı məlum olub ki, burada mövcud olan məzarlar 1957-ci ildə qazılıb və sümüklər Sankt-Peterburqdakı Böyük Piotr adına antropologiya və etnografiya muzeyinə aparılıb. Axtarışlar deməyə əsas verir ki, qoşa məzarlar Mömnəxatın və onun həyat yoldaşı Atabəy Şəmsəddin Eldənizin məzarlarıymış, çünki onlar bir ay arayla vəfat ediblər. Bundan sonra bir müddət demək olar ki, abidə dağılmış vəziyyətdə qalmışdı ki, yəni artıq qəbirlər yox idi orada. Və 1957-ci ildə sonradan burada görülən işlər həmin dağıntıların örtbastır edilməsi kimi həyata keçirilmişdi ki, yəni bunlar nəzərə çatmasın. Amma həmin arxeoloji qazıntılar demək olar ki, abidənin, 8 əsrlik abidənin sənədini əlindən almışdı. Yazıçı, şair və rəssamlarımız Əcəmi Naxçıvani şəxsiyyəti və Mömnə Xatun türbəsinə yaradıcılıqlarında da yer ayırıblar. Xalq yazıçısı Hüseyn İbrahimovun əsrin onda biri romanı. Eləcə də kino rejissor Tahir Əliyevin ekranlaşdırdığı sənədli film məhz bu abdəyə həsr olunub. İlham Vəliyev, Sabir Qlalov, ATV Xəbər.